Meşə adı gələndə insanın ilk ağlına meyvəsindən çox az istifadə olunan iyid ağacı gəlir. Əvvəllər SSR adlı mərkəzləşmiş bir qurumdan idarə olunan Təbiəti Mühafizə Komitəsində Azərbaycan ərazisində yerləşən meşələrdə yalnız iyid ağacının əkilməsi tövsiyə olunurdu. İndi isə yeni yaradılmış Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Meşəçilik Departamenti yaradılıb. Bu departament keçmiş komitə ilə müqayisədə meşə ərazilərini vətəndaşlara icarəyə verir və qoruyub saxlamaq şərti altında yetişdirdiyi meyvəni bazarlarda satışına icazə verir. Hazırda payız fəslinin gəlişi ilə əlaqədar meşə ərazilərində ağac əkilməsi üçün şum işi görülür. Ekologiya və Təbii Sərvətlər Nazirliyi nəzdində fəaliyyət göstərən Meşəçilik Departamentindən bağ salınması üçün icarəyə torpaq götürən vətəndaşlardan biri də Salyan rayon sakini Cavanşir Ağalarovdur. Cavanşir Ağalarov Meşəçilik Departamentindən 49 illik müqavilə əsasında 37 hektar icarəyə torpaq götürüb. Bu sahələri 37 hektar sahədir, meşə fondu torpaqlardır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin meşə departamenti tərəfindən onlarla birgə müqavilə bağlamışıq uzun müddətə. Demək, haradasa 49 il müddətə biz 37 hektar bu torpaq sahəsində belə yaşıllıq üçün ağaclar əkməliyik. Yəni, bağçılıq yaratmalıyıq, bağ yaratmalıyıq. Və hal-hazırda gördüyünüz kimi sahədə növbəti payız əkin işlərdə hazır işi görülür. Bugünkü günə qədər 18 hektar sahədə ağaclar əkib. Bu bağçılığın keçmiş meşələrdən fərqi odur ki, indi əkilən ağaclar meyvə ağaclarıdır. Yəni mühitə uyğun qoz, badam, qaysı, alma, armud və s. ağaclar əkilib. Hal-hazırda 18 hektar sahədə meyvə ağacları əkilib və növbəti illər ərzində götürülən öhdəçiliyi yerinə yetirmək üçün bütün səylərdən istifadə olunur. Ayşə Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.